Türkiye Prezidenti Recep Tayyip Erdoğan Brüsseldeki NATO samiti ve iki tərəfli görüşlerin ardından Tecetur təyyarəsi ilə Azərbaycana yola düşüb. Bu barədə Haber Global məlumat yayıb. Məlumat əsasən dövlət başçısına onun həyat yoldaşı Əminə Erdoğan, Müdafiə Naziri Hulusi Akar, Prezident Administrasiyasının Kommunikasiya İdarəsinin rəisi Fəxrəddin Altun, həmçinin administrasiyanın sözçüsü İbrahim Kalın, Ədalət və İnkişaf Partiyasının sözçüsü Ömər Çəlik, Habelə Partiyanın Rizə Millət Vəkili və NATO Parlament Assambleyası Türk qrupunun rəhbəri Osman Aşkınbak müşahidə edir.